Assalamu alaikum. Anlar vatkanınla Şincan Yaşlar Ösmürler Neşriyatı tarafından 2008 yılı 4. ayda 2. katım neşri kılınan yazıcı Abdullah Talip'ten biyografiyelik romanı Kaynam Ürkşi. 10. bab. Törge çıkan muallim. Lutfullah öz planı boyunca bir taraftan ürünüşünü çiğn tutup klasik edebiyatını tetkik kıldı ve Arapça, Farsça tillerini ügendi. Hamisa Navoiy qatarlıq əsərlərini bemalal oxuyalaydığan boldu. Yəni bir tərəfdən qısqa vaqt içidilə Qırıb Sənəm, Tahir Zuhra operalarını yazıb çıxdı. Hər iki operaya özü rejissorluq qıldı və baş rolunu özü üstüge aldı. Muzika naqşlarını özü ügətdi. Qırıb Sənəm operası Uyğur Uyuşma Teatr Ümiki tərəfindən Tahir Zuhra Vilayətlik Saxçı İdarəsi Teatr Ümiki tarafından sahnede oynaldı. Lutfullah bu operalarını çet nahillerge elip verip oynayışka taqaza bulup turattı. 1944 yılı baş etiyaz günlerinin bir yekşembisi seherde Lutfullah'ın hocara işki çekildi de Munirdin bilen muzikant zevki kirip geldi. Şair Munirdin bilen kucaklaşıp görüştü. Lutfullah Qara şehirden akşamına yetip gelgen Kadina Sabdişi bilen kızgın mondışıp ketti. Sizden kilişiniz, dedi Lutfullah. Biz üçün çoğun kuşallık. İkinci hoş haber mi var, dedi muzikant. Zevki, işkelenin paranlığa söz kusturup. Evet, edigen Tahir Zuhra operasını avat elip vardıken biz. Belli belli, dedi Lutfullah. Hakikaten koşlap gelgen hoş haber. Ondan da bugün tamaşa, kini başlan Zevki. Sazende Zevki operanın nâğmetçisi bulup, Lutfullah Aksu'ya yetip gelipla tonuşup kalgan sazende ağınlarının biri idi. Zevki onlarını başlatmadı. Üçeylen Lengar Koçsiz'in Taşkırkı pazarına ötüp, garipke buruldu da andın bu yerdeki Xendek erikini boylap, Kövrük yenideki Bozisi Dağlık Suyum Kan degen Kırgız ayalının öyüge geldi. Doktordan tavsiyesi orundaldı, dedi Munirdin. Bozu Xan'a kiriş bilen tanla minnettarlık bildirip. Çünkü doktorlar minin öpki kesilimge hemiş edigende bozu iç birişini buyurgan edi. Şuna ben sizini bugün seherde ayal tebibinin kışıga başlayıp geldim. Muzikantının sözünü anlayıp Munirdin kakaklap külüp getdi. Suyum Xan derhal şırdak üstüge koyulgan şire üstüge töt çine boza keltirdi. Suyum Xan 28 yaşlarına kirgen kuşçakçak Uyğurca hem Kırgızca koşak beyit eğitişka mahir ayal idi. Bolup mu o meşhur Manas dastanını eğitişka usta idi. Zevki derhal Suyum Xan'a közü bilen bişaret verip dastanını eğitip verişini teklif kıldı. Suyum Xan bir çine boza keltürüp, kötürüp kilip aval koşak okudu. Kirpik sancıp karaysan, kanikeyni saray maraysan, kanikeyge Manas'tek batır bolsan yaraysan, kanikey Manas Batur'un sevgini, dana kız, Manas'ın akıl meslehetçisi. Koşak'tan lezzetlengen Lutfullah kakaklap külüp, zevkini cevap kaytırışka ündeydi. Zevkimi boş kelmeydi. Bu Suyum Xan'ın beytige cevap verip bulupla, Suyum Xan'ı yine dastan eğitip verişke teklif kıldı. Dastancı ayal Manas Batur dastanının tövendeki üzündeni okudu. Aldıdaki bu güzel perişti mu bendi mu? Ya ki yarım kanişni kızlar ilip geldi mu? Kaniş, kaniş, kanikeynin erkiletme hem hürmet nami. San sanaksız yultuzlar çimçim kılıp parkarap, kanikeyni görüşke çıktı kökke aldırıp, aydın nurlar kuyuldi nöbet berme yultuzga, goya sütler kuyuldi çiçi kara kunduzga, ular Suyum Xan'a rahmet bildirip, orunlardan turuştu. Ertigenlik yolga çıkış vadisi boyunca muzikant bilen hoşlaşıp Lutfullah bilen Munirdin Udul Gizdxan'a kaytıp geldi. Lutfullah naborçik dostu Turdi Hüseyin'e kışkırıp girdi de üçeylen küçük damkan'a şorup basılıp içip İpinhan söhbetleşti. Aka Moydin Hoca'nı dedi Munirdin sebdişi Lutfullah'a. Türmeden kutuldurup çıkıpsız bütün uruk tukkallarım sizden tolumu minnettar iken Moydin Hoca'nı turmadan kutuldurmak için, dedi Lutfullah cevabın. Sakçı başkığa şart koydum. Ular beni özlerine tiyatr ümkige rejissorlukka teklif kıldı.
Mən əgər kompozitorunu azad qılsanlar, dedim, onlar şərtimge kündi. Hazır Moydan aka bilən birge işləyətimiz, o həqiqətən muzika icatkar ikən, bu yerdə qıldığan işlerimiz köp dursa, nemişqa çət nahilərgə bardağın boldunuz, şəhər içindik işlər siz kəliginizdən kiyin oğuşluq mini verdi. Kon şəhərdə Bilal, Daril müəllimində Aruzi, Uyğur uyuşmüsdə Yusufcan, Gizitxanda Turdu bar. Turdi hazır minən təklifim bilən Nabur Sıxının müdiri, yıqında Baydın Abdullah Davud kilidu. Minən nahilərgə oyun qoyuş pürüstü bilən bir şim kən alaqa orunduş üçün dəb cevap verdi Lutbullah Munirdin'nin sualıqa. Avatta kimlər bilən? Munirdin yeni sorudu. Xalq içində bizge dost köp, azadlıqqa təşna dillər nurğun, yürek yürekni tapıdı. Mən bu qıtım Ürümçidin yolğa çıxışımda Aqsoluq içki inqilabçı bilən görüşdüm. Onun biri yadıkar, muşu ləngərlik, yəni biri Mevlancan Turdi, minin ustazım, Taşkentçi, Aqsu Konu şəhərlik. Mevlancan qamaqdan çıqqandan kiyin əma bolub qılıb doktorxanada qaldı. O atsi Turdi xəlifəyə söz amanət qılğan. Turdi xəlifi bolsa hazır avat ikən, o tərəqqi pərvər zat. Minin bu qıtımqı pürstim şu kişi bilən görüşüş və o arqılıq. Əgər o yerdə xali görüş pürsti bolmay qalsa, Aqsuğa kilişini məxbit cikiləb qoymən. İliqi qəşqərli qarı ukeş qurban qılıç ço? Qurban qılıç, dedi Lutbullah məğrulangan halda. Kəlgüsü bizdən ən ataqlıq çançımız bolğısı. Onu iç kuyub durğan volkan. O biz bilən alaq qılıb turdu. O dalaşorunun nerisi da hərkət ilib barıdı. Abdullah Davud, İcil Tal boydiki qəsəmlərimizdən və o yerdə yandırğan uçqundan xəbər tapdı mı? Bunu obdan sordunuz. O küçada xəbər tapdı. Xəbər tapdılar əməz. Qəti qollab vədə qıldı. İcil Tal yönülüşünü tədirci kəyətişimiz lazım. Munirdin səbdişinin sözlərgə qayıl bolğalıqını izhar qıldı. Və keçqurun bolğanda xoşuşib çıxıb getdi. İkinci günü şair səhər orundan durub, mədəniyyət klubu aldığı verib, avatqı mənişqə təyərləngən harular qatarıdın, muzikant zəvqi bilən bir haruğa oltırıb yolğa çıxdı. Bugün onlar küş vaxtı bilən Qumbaş bazırğa yitib verib, 2 saatçı dəm aldı. Lutbullah, muzikant zəvqi bilən Qumbaş bazırının cənubidiki məhəllələrini sayahat qılıb, çoğun xanıqa aldıda toxtudu. Bu yerinin sol tərbidiki tallıq tüzləndə, 200-dən artıq adam mal qısımı bulub oltırışatdı. Onlar otursa söz qılıvatqan birlə kişigə göz tikkən bulub, bütün zihni bilən qulaq sızışmaqda idi. İşkəylən bir besib, işki besib, adamlar topuğu kəldi. Ağınqıçılarını şu qadar küşük gəlib qılıvatqan kişi bir mədda ikən, beşiqə kiçik sırıq səlla orğan, qıçısıqa salma yaqılıq uzun bəqsəm çapan, putuqa qonçıları qatlışıb kətkən, qonaraq məsi qalaş keygən, 45 yaşlıq bu mədda on qolunu igiz götürüb, sol qolu bilən çəp qoluqını tutub durub, təlqin salğandın kin. Mən hazır bu daril nəzərdə turub, əvliyalarının qısasıdın bir iki kəlimə mərbət qılmaqçı mən, dəb sözləşkə başladı. O qah bir gözünü, qah iki gözünü çın yumuğulatdı və qahıda çaqmaq tızlıqıda meydan içini bir aylınıb çıxıb, yəni meydan otursuğa kilətdi. Onun avazı barğanca sazlaşıb, iğzi-iğzığa təqmək sözləyətdi. O qahıda meydanda yəkbay tızınıb, on qolunu köksüge qoyub, sol qolu bilən köksüdeki on qoluğa qas çıxırıb, vuratdı. Yəni orından turub, bir dəmdə çikili qolunu aldığa sozub, çavaq soqub qoyatdı. Arılab-arılab çikki qolu bilən çikki qoluqını tutubilib və çikili gözünü çiyan yumulub, aya canlanğan halda şundaq önlük təlqin salatdı ki, muşu meydan yenidiki sügətlərgə yığına kilib qonğan ağ quşqaşlarımı ürküb uçub gitətdi. Mədda bugün məşhur Firdevsinin Şahname namlıq əsri içidiki Rustem bilən Aprasiyab toğrısıdiki cəngnamı üstüdə məddahlıq qılmaqda idi. Lutbullah, məddanın bu cəngnamısını azmay, oduqmay və şünçə təmkin bayan qılvat qallıqını görüb heyran qaldı. Bu mədda Qəşqar xanırıq və hitqahda uzun yıllar məşq qılıb, andın məddahlıq sayahitini başlab, bu yərgə yığına kəlgən ikən, şair bilən sazəndə
Meddanın hikayesini kızgıp anlavatkan çağda onlarını yol boyda turgan Harvekeş kışkardı. Onlar derhal Harvaga oltırıp avatka karıp mınıp ketti. Yolda ketvitip şair bilen sazende yanına Şahname ve Medda hakkıda özlerinin tesiratlarını sözleşetti. Sazende baya özü digendek muşu kumbaş bazırda ösmür vaktidin tartıp müzike ügengen hem Nurgun Kettim Meddah'nın Şahname doğrusudaki tarihi hikayelerini kızgıp anılgan. Şahname üçün bizim meddahlarımız dedi şair sazendige. İki çoğun tövbe koşup gelip tuttu. Onun biri min yıllardan bu yan onu teşvik kılıp onun şöhretini kündün künge yukarı götürüp gelip tuttu. Yani biri onun kalem hakkını devamlı tölep gelip tuttu. İranlık Abdur'un bu yirik tarihi eserge şunçı vala can köydürgen yerde özünün milli tarihiga küçük gene bosumu köngül bülüp koysa idi kaşki. El ayığı biz kışka azlık kalganda arva avat nahiye bazırga yetip geldi. İkinci günü akşamdan başlap Tahir Zuhre operası bazar içide koyuluşka başlanattı. Bu haber tarqalgandan keyin yiraq yizlardan operanı köreş üçün kelgen kişilerden sani köpeymekte idi. Lutfulla bugünkü oyunun sahne tayyarlaş ve başka arqısap işlerini məxsus kişilerinin orundışıga kaldırıp özü sazende zevqi bilen birge seherdila bazar aralap çıkıp ketti. Teklimakın boyuğa yerleşkan bu çimenzar Bağı Bostanlık nahiye emgekçen dihkallarının kan tarif bedelide munbet yerge aylangan idi. Bir zamanlarda Teklimakan'dan besip gelgen kumlar kunbaş yezilirgece kengiyip bargan kum dövleri aralıkıda sazlık, köller, turgun sular, zeykeşlikler hesapsız idi. Goruçül etrafi öz mənisiga okşaş bipayan çöl ve toğraklık idi. Esirlerden buyan dihkallarının tabiat bilen cengkilişi arkalık sazlık köller, zeykeşlikler kurutulup meşhur aykül yisi berpa kılındı. Çöl toğraklık oranında herhal mezlilik meyve beredigan hesapsız bağlar, altın buğdaylık etizler meydana gelgen idi. Lutfullah bilen müzikant bazar içini arlap körüp bolgandan keyin 4 köçüge jaylaşkan Muhammed Ablahan'nın aşkansığa kirip tamak buyurdu. Ular emdila tamakka oltırışıga egiz boy, öngü aksırık, appak sakal, uçluk burun, iki mengzi kıpkızıl, ak mata könliki üstüge kara çekmendin peşmet çapan kivalgan bir muhispet adam aşkanığa kirip geldi. Ve şair oltırgan cayına yenidiki boş orunda oltırdı. Zevki derhal bu kişinin aldığa birkaça aş keltirdi. Bu muhispet kişinin koltukada kızguç hurum mukavılık çoğun bir kitap var idi. Karmakka bu adam 65 yaşlarda idi. Onun meclisigece gümüştek yaltırap turgan appak ve koyuk sakalı sağlam bedenige acayip yarışıp durattı. Tamakka merhamet ata dedi sazende. Bu ayını aşka teklif kılıp ve orundan turup bir piyale ıslık çayını aldığa koydu. Ata nedim bolla dedi şair Lutfulla. Muşu tapta o Goya Cevahir Tığı'da Hızır Cüneydil Bağdat'a uçuruşup kalgan karametli tesavvur kılattı. Eslim periyane yekendin, yürüşüm şahidane Xoten, azizane Kaşkar, gaybane Aksu, veliyane Kuça, gribane Turpan, Sopiyane Kumul dedi boy şairga cevap verip. Ata kollardaki kays kitap Lutfulla boyunun kolidaki çoğun kitapka gözünü üzmeyi karap turattı. Ve kitapının namini belgüse kilip sordu. Kulliyat Bidil. Kulliyat Bidil. Otra eserde yaşayan peylasup şair Mirza Abdüqadir Bidil'nin şu namlık yerik eseri. Öz zamanında çoğun şöhret kazanan kitap. Dep cevap verdi boy. Bırak bu kitap Paris cizliğen bulup 100 mandın oşuk bitini özü çıkalıdı. Tili, teren, felsefi fikirde yazılan cevheri durdanlardan tarih kitapkan desi buludu. Bu kitabını kemenleri Yakan Hanlık medresi de bilim tahsil kılavatkan çığımda yaş görüp kalgan men. Bidil hakikaten hakikat yolda tevrenmeyi kureş kılan ataklık şairdir. Bu ay Bidil'nin tercümanını konuşturdu. Söhbet pellimu pella çoğunkırlaşmakta idi. Şair takazza bulup anlaydı ve sual sorup durattı. Cenapları şiir yazgan mı? Azraq yazgan dedi boy kemterlik bilen ve özü yatka biledigan bir şiirini okup verdi. Vatanning her giyahi bibaha dilga davası bar, dançidek
Bırıkıda ətir pıraq havası bar. Gırıplık yetti başımğa dime zähmet çeker bolsan, vətənni söyse Adem xalq alem aşinası bar. Demen ki tahtı altın taci göher bəxtiyar bir dem, nəzərdin qaldı mu ulçağ şu göhernin mu balası bar. Bişiğa ünç mervayit və zər tutti görersen ki, onun her munçqinin astıda həcvi qarası bar. Ravaqnın aldıda xuş xiş dime divanini poş poş, digey tarix qaday şahlıqda saat pərq arası bar. Aza ötken koçadın toy öter kanuni alemde, pəxəs bol ni xuşallıq keynidə matem sabası bar. Bu Moisbit yuqırqı şiirini oquvatqanda, aşbəzlər mu, xiridarlar mu onun ətrafıqa toplaşılıb, anlap turatdı. Dəl şücağda sırıttın bir qançı kişi salam bərginicə, aş buzluğa kirib gəldi. Ətgəndin beri izləb yuruvatımız, dedi Şakir. Lutbullah mütəllibkə təlmürüb qarab. Bayatın bürbülük avat ziyalileri şairinin kəlgəllikini anlap, yatqıqa ziyarət üçün berib, tapalmay qaytib gedişkən idi. Şakir bir dostunun üyədə ziyafət orlaşdırıb qoyub, muşu aşxanğa şairini izləb gəlgən idi. Hazır barda yerimizə birgi barsaq, ata, əgər malal görmüslə, dedi sazəndə orundan turub və iki qolini köksəyə qoyğınıcə buvayğa təvəzzülük bilən yumşaq tələb bozdu. Sahibxana Şakirmu buvayını səmimi təklif qıldı. Bırak buvay rəhmət izhar qılıb orundan turdu də asta xoşuşub çıxıb getdi. Təkləməkan qumlarga kümülüb qalğan göhər, dedi Lutfullah mütəllib eləqi buvayının bilimigə və onun xanı vəyran bulub yürgünüge içinib. Manı bundaqlar uluq var adəmlərdir. Manı bu adəmdə adəmdən bir gün əməz 10 yıl bilim təhsil qılsam o, yəni azlıq qılıdır. Onlar buvayının arqısıdırlar, aşxanadan çıxıb təklif qılınan orunğa qarab mənişdi. Şakir mihmanlarını başlab, kiçik eriqni boylab mandi. Eriq boylab qatarığa pakar pakar öyləri silinğan bulub, ayrım öylərinin qorozuda tal baranlarga işləyətqan adamlar pakar tamlar arqılıq uçuq görünüb turatdi. Baharının ısıq təptidə muzlar erib, eriq içidə sular şildirləb iqşatdi. Etiz eriq boydiki tal tərəklərimi kökürüşke başlayan idi. Bahar əltisi qarılğaçlar məcnun tallar arasıdın uçub çıxıb, koçuda oynavatqan oğul qızlarına yenidin pəs uçuşub uçuşatdi. Mehmanlar bir kiçik dərvazlıq qorogu kirgəndə, onlarını xoş pil bir kişi işkərki öydən salam bərginicə yugurib çıxıb qızığın kütüb aldı. Öy igisi şairini otturdu ki dalan arqılıq on tərəbki işik bilən saray öyəgə başlayıp kirgəndə, tənlimat kigiz üstüdə iki kişi oltıratdı. Şair salam berib onlar bilən qızığın körüşdü. Bu oltırğanlardan biri, beşiğa tiyin moyluq kəmçut tumaq, kutsuğa qızıl çəkmən çapan, Putuğa xurum ötük kiyib alğan 40 yaşlar ətrafıdaki bir məhəllə begi idi. O tördə bədəşqan qurub təkəbbürlük bilən oltıratdı. Onun ayğıda addi mata pəşmət çapan kiyib alğan aqsaqal bir kişi oltıratdı. Öy igisi şairini törgə təklif qılıb turvaldı. Lekin şair aqsaqal kişinin yenidən orun aldı. Lutbullah mütəllibnin qışıda sazəndə zəvqi oltıratdı. Bugün keçdi qoyuladığan Tahir Zohra operasının səhnə təyərliqiga və başqa xizmətlərgə Uyğur uyuşmasından yetərlik adam orlaşdırıb qoyduq. Mehmanlarımızın bəxudək oltırıb berişini iltimas qılımız. Ziyafət uyuşturğuçu Şakirnin sözü əmdilə ayağılışıqa öyə bir qancı yeni mehmanlar kirib kilişdi. Bu yeni mehmanlar muşu yıqın ətrafdiki məlum bir başlanğıç məktəbinin oxutuçuları idi. Şakir bu yeni kəlgənlərini şairğa bir-birləb konuşturub ötdi. Törgə çıxınlar ustazlar, dedi şair və dərhal orundan turub, müəllim ustazlarını törgə təklif qıldı. Rəhmət, sizlər bizgə əziz mihman, biz sizlərini kütüvalıqçılar, dedi otdur boy, otdur yaşlar ətrafıdaki bir oxuqçı. Yaq, ustazlar, sizlər həmmə cayda, hər qandaq vaqtda hörmətlik adəmlər, dedi şair özünün təklifini aqlab. Sizlər cəmiyyətlən çırıqı, qəliblərlən açıqçı, şuna hər qaçan və hər qandaq sorunlarda Sizlər tördün beşdə oltırışqı münasib. Oqutuqçılarga qılınıvatqan bu səmimi hörmət, baş sorunda oltırıb, qımırmı qılıb qoymıqan, akavur məhəllə begini xicalət içində qaldırıqan bolsa kerek,
Onun yüzleri bir dilla tatırıp kökürüp rengi öçti. O tehi yakında şanyoluk mensebeye erişken idi. Onun zikir pikiri pul, hukuk ve mensepte bulgallığı üçün halatının ve milletinin takdiri doğrusu da hiç nime oylamaydı. Oylaydığını at üstüye çıkılıp kamça oynatış, yetim yesirlerini boza kılış, yukarının tapınını yalap, tövenden yürükeni mucuş, keç gündüz eşi işiret, havayu ne evesde buluş, yurt içi de tebrika peyda kılış, şunun bilen toplandın tokaç uğurlaş idi. O şanyoluk mensibine çıkandın kiyinle, başlangıç mektepte ala okuatkan 13 yaşlık kembeğal bir kızın anısını aldap ve zorluk zombuluk işletip bu kızını 4. küçük hotullukka ilvalgalıkını. Şunun üçün bütün okutucular onunla kattık narazlık bildirgenlik edin, Lutbullah kısmen haber taptan edin. Lutbullah Mutallib'nin bugün okutucularga aklık revişte çeksiz hürmet bildirgenliki, beginin cinaga kattık tegdide bir dilla onun hevesi çüp, bu iza ahanetke çidime gıbbide tikip etti. Nereki üydeki ayarlar içide baş sorunda oltırgan beginin çoğutunu ağıçkenin mu, beginin elbazi bozulup çıkıp ketvatkallıkını görüp, ayarlar içideki baş sorununu boştup yolga ravan boldi. Ayarlar üyedeki baş sorun mu ayal okuşlarına haz kaldı. Bu güreşte galiba kılgan şair ve başka mihmanlar şundak gülüp ketti ki ular uzaktan uzakça özünü basalmay kılıştı. Hayat komediyesi diye manı şu dedi şair hayacan içi de köpçülükke karıp. Hazır manı muşundak bir oçum karakosak, ansız mehluklar, pul, hukuk, mensep ve furk şöhretinin keynige beşi bilen kirip getip halk ve milletinin takdiri bilen oynuş vatıdı. Onlarını sorundun bugünkü de kuğulaydıgan çağ tehi aldığımızda şundak çağlar mı kilidi ki tör haman cepakeş halkı emgek ehlige mensup oludu. Bağırlı halk berber akar kuşlarga bilim ilgilerge mensup oludu. Çünkü bilimsizlik bilen bu dünyada hiç kandak adam insani sorunga erkinlik sorunga sazaver bulalmaydı. Şairinin bu yalqınlık sözünün huzurlangan ve ruhi küş tapkan okutucular çoğunkur hayacanlanıp onunla intayın samimi hürmet, samimi rahmet bildirişti. 10. bab tügidi.